dağları gidler, ruhu aziz şahitler. Sizin zaferinizle, böyük hünerinizle alındı torpağımız, getdi ürək dağımız. 2020-ci il hücumlar oldu qəfil, payızın xoş yayında, sentyabr ayında. Cənab Ali komandan əmir verdi o başdan. Azərbaycan ordusu canda vətən yangısı, 27-si gecə heç nəyi almadı vecə. Düşmən bizi daşladı, müharibə başladı. Beləcə qırğın qiyam 6 gün etdi davam. 6 günün içində oktyabrın üçündə gecə gündüz çalışdıq, su qovuşana qovuşduq. Kəsdik bərə bəndini, tutduq talış kəndini. Bir gündə ötdü belə, bu son deyildi hələ. Oktyabrın dördü, Cəbrayıl o günü gördü. Uzun illər həsrəti, sona yetişir diqqəti. Qızğın döyüşlər oldu, qanlı yürüşlər oldu. İş yetişdi dərinə, çatdıq xuda fərinə. Düşmən bərbad oldu, Cəbrayıl azad oldu. 9 oktyabr o gün hadrutu aldıq bütün. Bu taktika ilə belə Füzuli keçdi ələ. Şir ürəkli oğullar, nər biləkli oğullar, dağıdı istehkamları, xar elədi bədnamları. Füzulinin özündə, şəhərin düz gözündə, təmizləyib sol sağı, uzatdılar bayrağı. 17 oktyabr Füzuli şəhəri axır, düşməndən azad oldu, türk dünyası şad oldu. 20 oktyabrda yetdik bir dənə də yurda, Təbriz ilə Zəngilan qovuşdular həmin an. Azad oldu kənd və kənd, Mincivan ilə Ağbənd oldu dostluq sərhədi. Düşmən yanıb göynədi, oldular bambit kimi, qovuldular it kimi. 25-i Qubatdı, gördü artıq azaddı, şəhər alındı bütün. Əliyar Əliyevin o gün qərib ruhu şad oldu, Qubatdı azad oldu. Zəngəzurun dağları, baxçaları, bağları, qucaq açdı üzümüzə, onda gəldi özümüzə. Düşmən oldu dərbədər, bir ay içində dörd şəhər. Nə qədər kəndlər hələ, bərələr, bəndlər hələ, yüksəklilər, mövqələr, qəsəbələr, bölgələr. Dünyanın qabağında, tarixin sınağında, bu türk rəşadəti idi, Azəri qeyrəti idi. 14 gündən sonra dağı daşı yara yara, noyabrın 8-i sevindirdi Şuşa bizi. Xüsusi təyin atdılar, elə bir at oynatdılar. Dünya heyrətə gəldi, Rus da dəhşətə gəldi. Şuşa alınmaz qalaydı, bilən bilir haraydı. Dağa daşa lərzə saldı, Şuşada qələbə çaldıq. Hüzeyirim bülbülüm, oxarı bülbül gülüm. İncə sənət qucağımız, mədəniyyət ocağımız. Gövhər ağa günbəzində, Şuşanın mərkəzində, üç rəyni bayraq oldu, axır üzümüz ağ oldu. Fransıya gözdağı, türk Azəri bayrağı, dalğalandı göylərə, şəfəq saçdı hər yerə. Noyabr ayının 10-u çatdı hər şeyin sonu. Nə cür dəyişdi dövran, bir gecədə Paşinyan. Son qoyaraq qələtinə, məğlubiyyət sənədinə. Quzu kimi imza atdı, üç rayonu da boşaltdı. 20-si noyabr, qansız qadasız hazır. Geridə qoyub dətsəri, Azərbaycan əskəri. Bayraq sancdı Ağdama, bundan da bitmədi ama. 25-i noyabr, tamam oldu biyabr. Kimin anardı ay Allah, sanki yuxuydu valla. Özün gidib yola yola, özü də ki erməni ola. Qoşunların çıxartdı, Kəlbəcəri də boşaltdı. Alova qədər, oda qədər, söyüddüyə zoda qədər. Düşmən oldu dərbədər, geri verildi Kəlbəcər. Dekabr ayının biri, Laçın qayıtdı geri. Həmin günün səhəri, şırhaşırla həkəri. Sanki bizə baxırdı, sevincindən axırdı. Düşmən mənim səmişdi, dağlar qərib səmişdi. Təbiyyət də sevindi, Laçın azaddır indi. Qarabağın xoş xəbəri, atdı dərdi kədəri. Bakıda izdiham oldu, toy oldu, bayram oldu. 10
oya bura qədər Nələr eylədik nələr Baş vurduq Xocavəndə Girdik bir neçə kəndə 35 kənd alındı Zəfər zəngi çalındı Talan elədik düşməni Qaçıb getdi erməni Xan kəndinin taleyi Dərdi qəmi giləyi Hələ də ürəyimizdədir Arzu diləyimizdədir İnşallah sonunda Dərdi bitər onunda Kərki cahan özündə Xan kəndinin gözündə Bayrağımız yüksələr Düşmənin bağrındələr Şahid şəhər xocalım Başı əzəldən bəlalım 9 kəndin alındı Qanla qələbə çalındı Hələ də ahda amanda Bir vaxta qar boranda Olmasa da xilasın Day alındı qisasın Ağdərənin kəndləri Görsə də dəhşətləri O da bizimdi bizdədi Öz xəritəmizdədi Zəngəzurun dəhlizi Naxçıvan ilə bizi Qovuşdur zeyaxırda İş yedir xırda xırda 30 ilin həsrəti 44 gündə qəti Şükür ki sona yetdi Status göra getdi Qazilərin canıyla Şəhidlərin qanıyla Qarabağımız qayıtdı Yatanları ayıtdı Zəfər çaldı ordumuz Azad oldu yurdumuz Elə bir dəhşət oldu Dünyaya ibrət oldu Gec də olsa ədalət Yerin tutdu nəhayət Haqla nahaq bilindi Allah özü də sevindi Sonda bunu da qeyd edək Unutmayaq biz gərək Bu da bir gerçək oldu Türkiyə dəstək oldu Qardaşımız Türkiyə Dəstək olmasın niyə Axı bir ürək bir canıq Bir damarıq bir qanıq Göstərmək üçün özümüzü Kim deyərdi sözümüzü Pakistanda var olsun Qoy belə dostlar olsun Dostluğu yoldaşlığı Əsr əməkdaşlığı Bu cür eləyəsən gərək Ortada olmaya kələk Allahın istəyi ilə Dostların dəstəyi ilə Sovuşdu bu qanqada Şad olduq Vaqif fədam